Kənddən şəhərə yarmarkası artıq yenidən fəaliyyətə başladı. Bu səfər daha da böyüdülmüş və müasirləşmiş şəkildə artıq sizə xidmət edəcək. Yarmarkanın təşkil olunmasında əsas məqsəd bayramla bağlı, bayramla əlaqədar vətəndaşların, paytaxt sakinlərinin kənd təsərrüfatı məhsullarını, təbii və yerli məhsulları olan tələbatını ödəmək üçün alternativ bir satış mərkəzi yaratmaqdır və təbii ki, pandemiya şəraitində yaşayırıq. Buna görə də müəyyən qaydalarla ancaq yarmarka fəaliyyət göstərir. Baxın, bu şəkildə vətəndaşların istiliyi ölçüldükdən sonra və maska taxmaq şərti ilə vətəndaşlar ancaq içəri daxil ola bilirlər. Baxın, gördüyünüz kimi giriş hissədə belə bir məlumat lövhəsi quraşdırılıb. Məlumat lövhəsində bütün məhsulların qiymətləri var. Bu məlumat lövhəsi sayəsində bütün qiymətlərlə tanış ola bilərsiniz. Baxın, məsələn, qaysının qiyməti var, üstdə, yağ, yumurta, mal ətinin qiyməti var və s. İndi isə biraz yarmarka haqqında ətraflı məlumat vermək istəyirəm. Baxın, gördüyünüz kimi yarmarkada bütün məhsullar var. Bal, ağartı məhsulları, meyvə, tərəvəz, ləpələr və s. Az öncə Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəri Vüqar müəllim buradaydı. İstəyərdim elə Vüqar müəllimə yaxınlaşaq, yarmarka haqqında bizə daha ətraflı şəkildə özü məlumat versin. Vüqar müəllim, salam. Salam, salam. Canlı efirdəyik. İstəyərdim ki, yarmarka haqqında özünüz məlumat verəsiniz. Hə, sağ olun. Deməli, bu günlər yarmarkamız fəaliyyətə başlayır. Bir həftə əvvəldən məlumat vermişdik. Yarmarkanın təşkili ilə bağlı əvvəlcədən fermerlərə məlumat verilib. Qeydiyyatdan keçmişlər, Aqrar Tədarük və Təsisat Açıq Səhmdar Cəmiyyətinin saytında və o qeydiyyatdan keçən fermerlərin, bilirsiniz ki, karantin rejimi tətbiq olunub ölkədə, həmin fermerlərin paytaxta yarmarkalara məhsul gətirməsi ilə bağlı onlara müvafiq icazələr verilib, portala icazələr yerləşdirilib, onlara nəqliyyat dəstəyi göstərilib və onlar sərbəst şəkildə gəlib, məhsullarını gətirib yarmarkaya çıxarıblar. Yarmarkada heç bir ödəniş yoxdur fermerlər üçün, yəni piştaxtalar, tərəzi və digər avadanlıqlar təmin olunublar heç bir ödəniş eləmədən və bu da təbii ki, özünüz də müşahidə edirsiniz, qiymətlərə kifayət qədər təsir göstərib. Yarmarkada qiymətlər bazarlardan, supermarketlərdən qat-qat ucuzdur. Yarmarkanın təşkilində iki məqsəd vardı. Yəni biz bundan əvvəl də yarmarkalar keçirmişik, bildiyiniz kimi. Birinci məqsəd bayram ərəfəsində tələbat artdığına görə məhsul bolluğunu çoxaltmaq, məhsul bolluğuna nail olmaqdır ki, ikinci də fermerlər üçün alternativ satış kanalı yaratmaq. Əsas məqsəd budur ki, yəni bazara gedə bilmirlərsə yarmarkada gətirib satsınlar. Əsas odur ki, məhsulu satmağa yer olsun və bayram ərəfəsində həm də qiymətlər ucuzlaşsın, qiymətlərə təsir göstərsin. Nəticə etibarilə indiyə qədər olan təcrübə göstərir ki, istədiyimizə bu məqsədlərə nail olmuşuq və əminik ki, ayın 31-nə qədər davam edən yarmarkada da bu məqsədlərimizə nail olacaq. Məhsullar gətirilib, kifayət qədər keyfiyyətli məhsullardır, fermerlərin öz istehsal elədiyi məhsullardır və həmin o məhsulları da artıq səhər ilk saatdır başlayıb, yarmarkanın ilk saatidir və kifayət qədər axın da var. Bundan bağlı biz kifayət qədər məlumatlandırma prosesi aparmışıq və o cümlədən mediaya təşəkkür edirəm. Bu prosesdə bizə köməklik ediblər. Proses gedir normal şəkildə. Əsas odur. Bilirsiniz ki, karantin rejimidir və bu cür tədbirlər karantin qaydalarına ciddi riayət olmaqla təşkil olmalıdır. Hər yerdə dezinfektanlar quraşdırılıbdır. Özünüz görürsünüz, aqrar inkişaf könüllərimiz artıq içəri girən bütün vətəndaşların hərarətini ölçürlər, onları müvafiq tibbi maska, spirtlər təmin edirlər. Və normal şəkildə o cümlədən fermerlərin gün ərzində bir neçə dəfə hərarəti ölçülür, onların xüsusi geyimdə xidmət göstərilir və onların maska ilə və digər zəruri avadanlıqların təchiz olmasına fikir verilir. Yarmarkanın girişində əsas yeniliklərdən biri elektron lövhə qurulubdur və o lövhədə yarmarkadakı məhsulların qiymətləri yerləşdirilibdir. O qiymətləri vətəndaşlar bazardakı və supermarketdəki qiymətlərlə müqayisə edə bilərlər və gördüyünüz qiymətlər də göstərir ki, kifayət qədər ucuzluqdur. Ucuzluqdur, əsas nədir? İnsanların alıcılıq qabiliyyətinə uyğun hər cür məhsul vardır. Vətəndaşlar gəlib sərbəst şəkildə yarmarkadan istənilən məhsulu ala bilərlər. Vüqar müəllim, yarmarka neçə saat fəaliyyət göstərir və nə vaxta qədər? Səhər saat 9-da artıq yarmarka açılır, axşam saat 6-ya qədər ardıcıl olaraq fəaliyyət göstərir, fasilə olmadan və həftənin bütün günləri fəaliyyət göstərəcək, şənbə və bazar günləri də daxil olmaqla. Ən əsas ayın 30-u yarmarkanın axırıncı günüdür. Artıq 30-u axşam saat 6-da yarmarka fəaliyyətini dayandıracaq və 31-i artıq bayram gündür, fürsətdən istifadə edib
bütün vətəndaşlarımızı da qarşıdan gələn Dünya Azərbaycan Həmrəylik Günü və yeni münasibətlə təbrik edirik və ümid edirik ki, bu il, ilin xüsusilə də ilin sonunda çətin bir il oldu. Xüsusilə kənd təsərrüfatı üçün riskli bir il oldu vətəndaşlarımız üçün. Karantin, quraqlıq və ondan sonra müharibə ilə bağlı o hərbi vəziyyətin elan olunması. Amma şükürlər olsun ki, 2020 başladığı kimi pis qurtarmadı. Bizim üçün çoxdan arzuladığımız arzularımıza çatdıq və Cənab Ali Baş Komandanın rəhbərliyi altında torpaqlarımız işğaldan azad olundu. Müzəffər ordumuz öz sözünü dedi və bu xoş əhval-ruhiyyə ilə biz 2021-ci ilə inşallah arzu edirəm ki, daxil olacaq və növbəti günlərdə, aylarda, illərdə daha böyük uğurlara imza atacaq. Təşəkkür edirik. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Elə istəyirdik ki, biraz fermerlərə yaxınlaşaq, onlarla da bağlı. Elə burada film. Salam, bazar olsun. Adınız, soyadınız necə olub? Qəhrəman İbrahimov. Qəhrəman bəy. Satışınız barədə danışın bizə. Hansı rayondan gəlmişsiniz? Mən Astara rayondan gəlmişəm. Kənd Təsərrüfat Nazirliyinin tərəfindən təşkil olunmuş kənd məhsullarının satış yarmarkasında iştirak etmək üçün dəvət olunmuşam bura. Hal-hazırda bu yarmarkaya mən əsasən bal və bal məhsullarını çıxartmışam satışa və sitrus məhsullarım da var. Bu yarmarkanı təşkil etdiklərinə görə Kənd Təsərrüfat Nazirliyinə Respublikanın Ali Baş Komandamıza İlham Cənab İlham Prezidentimiz İlham Əliyevə can sağlığı uzun ömür arzulayırıq. Belə bir ağır bir günlərdə yaşadığımız bir günlərdə bu pandemi ilə əlaqədar bu günlərdə yaşadığımıza görə belə bir vəziyyət bizim üçün yaradıb. Buradakı təşkilatlar əladır. Hər şey yüksək səviyyədə təşkil olunub. Hər günə xidmət var burada. Məhsulları gətirməkdə çətinlik çəkirsiniz, yoxsa nə? Çətinlik çəkməmişik. Bizim üçün deməli qabaqcadan portal açılmışdır. Nazirlik tərəfindən yəni icazəmiz olub və öz məhsullarını rahat gəlib burada satacaq inşallah onların köməklə. Neçə vaxtdır ki yarmarkada iştirakçısınız, yarmarkada? Deməli, keçən ildə iştirak eləmişəm bu yarmarkada, burada olmuşam yenə. Beləcə nə isə bütün illər ərzində bal yarmarkasında 20 ildir iştirak eləmişəm. Yəni həmişə öz bal və bal məhsullarımı satışa çıxartmışam. Bu ildə biraz bu pandemiyə əlaqədar olan bal yarmarkası olmadı, amma yenə də bu şəraiti yaratdıqlar, yenə də buna da min şükür, çox razıyıq. Bəli, qiymətlər hamısı burada, deməli, balların çeşidlərinə görə qiymətlər dəyişir. Hər balın öz qiymətinə var. Deməli, burada yaz balı var, yay balı var, bir də payız balları var. Var bu qiymətlər də çeşidlərinə görə deməli var ki, qeyd elədim, dəyişir və biz çalışırıq ki, alıcılarla münasibət quraq və onların deməli istədiyi kimi onlara qiymətlərinə razılaşaq. Yəni ki, imkan dairəsində onlara biz köməklik eləyib və qiymətlərdə razılaşırıq. Bir də bir şey mən çatdırmaq istəyirəm. Bu alıcıların nəzərinə çoxları balı bu şəkildə görəndə bilmirlər. Buna bu bal deməli kristal bütün ballar il ərzində kristallaşır. Yəni xarlayır. Amma bunu bu sözün deməli dəqiq bilmirlər. Xarramadır bu. Yəni bal belə xarramalıdır. Əgər bal xarlayırsə deməli bal keyfiyyətlidir. İl ərzində çeşidlərinə görə bal xarramalıdır. İki cürə xarrama var. Pivari xarrama, bir də dənəvari xarrama. Elə bal var ki, əlin vurursa heç nəsə ilə pik kimidir, eləsi var ki, dənədən olur. O da onun şeylərdən asılıdır. Amma çox adam bunu alır, aparır evə, bu şəkildə dönəndə bal, deyir, bal pesoqdur. Amma çox əsusda olsun ki, bal heç vaxtı pesoqdan olunmuş bal xarramır. O donur, daşa dönür, bərkir. Sonra varımda çiçək tozu, bir də bunu göstərmək istəyir. Arı öz ayağında bunu gətirib bu məhsulu. Deməli, bunu biz istənilir, ədəni olaraq yığırıq. Xüsusilə çox keyfiyyətli bir məhsuldur. İmmuniteti qaldırır, maddi vəziyyə, yaz və ya insan, orqanizm bütün üzvlərinə xeyri var. Zeyni möhkəmlər, şəkər diabetinin bir növrə dərmanıdır. Mən onu hazır şəkildə belə hazırlayıb satıram. Yəni, instruksiyasında yazılır 100 qram çiçək tozu yarım kilo bala qarışdırıb qəbul eləmək üçün. Və qəbul qaydaları da bilirəm, onları da kim alır, onları da başa salıram. Sizə uğur arzulayırıq. Çox sağ olun. Bazar olsun. Allah sizi var eləsin. Çox sağ olun, təşəkkür edirik. Yarmarka gördüyünüz kimi davam edir və piştaxtalarda istənilən məhsullar var və mən qeyd edim ki, yarmarkalar Binəqədi rayonunda, Xırdalanda və Nərimanov rayonu ərazisində yerləşir. Hazırda olduğumuz yer isə Gənclik metro stansiyası yaxınlığında yerləşən yarmarkadır. Elə bəlkə fermerlərin bəzilərinə də yaxınlaşaq. Salam! Salam! Biz canlı efirdə istəyirdik ki, elə özünüz məlumat verəsiniz yarmarka haqqında və hansı rayondan gəlirsiniz?
Qaşı səndən gəlmişik biz, Məmmədov Rauf. Öz məhsullarımızı gətirmişik. Yəni yarım ayaqqa qiymətinə uyğun olaraq marketlərdən ucuz qiymətə satırıq. Qaşıdan gəlmişik. Daşkəsəndən. Bəli. Məhsullarınızı gətirib satışa çıxarmaqda çətinlik çəkirsiniz? Xeyr, yox. Çətinliyimiz yoxdur. Şükür bizə gözəl şərait yaradıblar. Allah köməklərində dursun. Hər şey əladır. Çox sağ olun. Sizə bazar olsun. Uğur arzulayırıq. Gördüyünüz kimi alıcılıq qabiliyyəti də çoxdur və yarmarkanın səhər saatlarından artıq fəaliyyətə başlamasına baxmayaraq, yarmarkada istənilən məhsullar var və alıcılar gəlirlər artıq üst tuturlar və mən bir daha qeyd etmək istəyirəm, Vüqar müəllim qeyd etdi, bir daha qeyd etmək istəyirəm ki, səhər saat 9-dan etibarən axşam saat 6-ya qədər yarmarka fəaliyyət göstərir və dekabr ayının 30-una qədər də fəaliyyət göstərəcəkdir. Siz də baxın, bu da uşaqlar üçün də eyni zamanda belə bir oyun meydançası mı deyə qruplar quraşdırıblar ki, artıq uşaqlarla da gəlsəz, uşaqlarınızı burada rahat şəkildə oynamağa qoyub, belə deyim, artıq öz bazarlığınızı, məhsullarınızı ala bilərsiniz. Bizim çatdıracaqlarımız bu qədər idi. İzləmədə qalın. Bu qədər.